Ermənistan-Azərbaycan dövlət sərhədinin Axstafa rayonu sahəsində uçuş keçirməyə cəhd göstərən düşmənin pilotsuz uçuş aparatı hava hücumundan müdafiə bölmələrimiz tərəfindən dərhal məhv edilib. Ermənistan silahlı qüvvələrinin hərbi hissənin qərargahı, infrastrukturu və silah-sursat anbarlarına bölmələrimiz tərəfindən artilleriya zərbələri endirilib. Yerdəyişməyə cəhd göstərən düşmənin döyüş texnikasından ibarət hərbi kolonu dəqiq artilleriya atəşi ilə darmadağın edilib. Ordumuzun dəqiq atəş zərbələri cəbhənin müxtəlif istiqamətlərində düşmənin 10 ədəd tankı, 6 ədəd D-20 topu, 1 ədəd Akasiya özü yeriyən artilleriya qurğusu, 30 ədəd avtomobil texnikası və xeyli sayda canlı qüvvəsi məhv edilib. Ermənistan ordusunun 1-ci və 7-ci alaylarının müdafiə sahələrində yerləşən bölmələrinin bir qrup əskəri döyüş mövqələrini öz başına tərk edərək fərarilik edib.